18 yaşlı Bakı sakini Rüstəm İsmailbəyli deyir ki, polis onu və bir dostunu karantin cərməsini dərhal ödəsin deyə girov saxlayıb. Deyir ki, dekabrın 27-sində icazə SMS-inin vaxtından 7 dəqiqə ötdüyü üçün Nəsimi rayon ərazisində polis onları saxlayıb. Daha sonra 22-ci polis bölməsinə aparıb. Bizi bir otağa saldılar və biz əvvələ bildik ki, sadəcə orada protokolun tərtib olmasını gözləyəcəyik. Daha sonra kamera, hücrə tipli bir otaqda qapını bağladılar və bizə dedilər ki, üstümüzdə 200 manat var, yoxsa yoxdur. Biz dedik ki, yoxdur. Yəni bu dəqiqə bizim üstümüzdə bu cərimə ödəməyə 200 manat nəqd pul yoxdur. Onda deyildi ki, ya zəng eləyin, evdən gətirsinlər, ya da sizə kart nömrəsi verək, evə deyin, yükləsinlər. Biz də dedik ki, axı, normalda bir ay, hətta 3 aya qədər bizim şansımız olmalıdır ki, həmin cəriməni ödəyək və bunun üçün hər hansı bir sanksiya tətbiqi yoxdur. Polis onda bizə dedi ki, o dünə nə qədər idi, bugündən vəziyyət sərtləşdirilib, üzü burada deməlisiniz. Rüstəm İsmailbəyli deyir ki, bir saat beləcə polis bölməsində qalıblar. Təkidlərdən sonra protokol imzalayıb çıxa biliblər. Bildirir ki, onlara deyiblər ki, əgər cəriməni ödəməsələr, növbəti gün evə qara maskallar gələcək. Evə qara maskallar gəlməyib, onlar isə cəriməni ödəməyi planlayırlar. Rüstəm İsmailbəyli deyir ki, sosial şəbəkədə bu barədə yazdıqdan sonra dekabrın 28-də onu Bakı Şəhər Baş Polis İdarəsinə dəvət ediblər və məsələni araşdıracaqlarını deyiblər. Daxili İşlər Nazirinin mətbuat xidmətinin rəhbəri Ehsan Zahidov isə Azadlıq Radiosuna deyib ki, belə bir halın baş verməsi inandırıcı deyil. O deyib ki, polisin bu cür davranması halına rast gəlinmir. Ola bilər, ona polisdən deyə bilərlər ki, cərməni ödə. Amma hər hansı bir şəxsin polis bölməsidir, büro saxlanılması, bunlar hamısı biraz təhrif olunur. Hüquqşünas Ələsgər Məmmədli deyir ki, qanundan polis protokolu tərtib eləyən tərəfdir. Cərmənin dərhal ödənməsini təmin eləyən tərəf deyil. Şəxsin dərhal polis şöbəsinə aparılması və orada ödənişin sonuna qədər orada tutulması onun azadlıq hüququnu qanunsuz məhdudlaşdırmaqdır və bu polisin öz vəzifə səlahiyyətlərinin çərçivəsindən aşmaqdır, səlahiyyətlərini aşmaqdır. Ələsgər Məmmədli bildirir ki, protokol tərtib olunandan sonra bir ay ərzində vətəndaş bu cəriməni mübahisələndirə də bilər. Ödəməni həyata keçirmək üçün vətəndaşın bir ay vaxtı var.